Salam uşaqlar, yeni dərsimizə başlayırıq. Bugün biz sizinlə qeyri-müəyyən mülahizələr haqda öyrənəcəyik. Keçən dərsimizdə biz mülahizənin nə olduğunu artıq öyrəndik. Mülahizə doğru və ya yalan olan hər hansı bir nəqli cümlədir. Keçən dərsimizin tapşırığı, ev tapşırığına gəlmək öncə nəzər yetirək, görək doğru cavab nə idi, daha sonra yeni dərsimizə başlayaq. Keçən dərsimizin üçüncü tapşırığını ev tapşırığı olaraq vermişdim. Gəlin, indi doğru cavablara baxaq, görək hansı cavablardır bizim doğru cavablarımız. Aydın, Ramiz və Nigar üçün sarı, göy və yaşıl rənglə təzə köynək aldılar. Aydının köynəyi nə göydür, nə də sarıdır. Uşaqlar, buradan artıq bilirik ki, Aydının köynəyi yaşıl rənglidir. Çünki nə göydür, nə də sarı. Ramizin köynəyi sarı deyil. Ramizin köynəyi sarı deyilsə, onda bu göy rənglidir. Çünki artıq Aydının köynəyinin yaşıl olduğunu bilirik. Və yerdə qalır Nigarın köynəyi və Nigarın köynəyi də olacaq sarı rəng uşaqlar. Düzgün cavab yəni budur. İndi gəlin yeni dərsimizə başlayaq və görək bu dərsimizdə nələr öyrənəcək. Uşaqlar, bəzən elə mülahizələr ola bilər ki, bu mülahizələrdə belə deyək, cavabımız nə doğru ola bilər, nə də yalan. Yəni ki, konkret bir fikir olmayacaq. Yəni, konkret bir cavabımız olmayacaq. Doğru və yaxud da yalan olmur. Bəs bu mülahizələr necə mülahizələrdir uşaqlar? Bu mülahizələr qeyri-müəyyən mülahizələr adlanır. Hansı ki, o mülahizəni deyəndə o mülahizəyə uyğun bir neçə fikir səsləndirə bilərik. Yəni, onun doğru və yaxud yalan olmasını belə deyək də, müəyyən edə bilmirik. Gəlin, indi buna aid dərsimizdəki şəkilə baxaq, uşaqlar. Baxın, demək, deyək ki, bir futbol oyunu gedir televizorda və bacı və qardaş futbola baxırlar. Qardaş futbola baxır və ona çox maraqlıdır bu oyun. Deyir ki, futbol çox maraqlı oyundur. Amma bacının elə üz cizgilərinə də baxanda bilmək olur ki, bacı futbol oyununu sevmir və deyir, futbol mənim üçün maraqsızdır. Yəni, futbol maraqsız oyundur. Uşaqlar, indi burada birinci səsləndirdiyimiz mülahizə, baxın görək, doğrudur yoxsa yox, futbol maraqlı oyundur. Bu mülahizə bəziləri üçün doğru ola bilər, bəziləri üçün isə yanlış ola bilər. Yəni, belə deyək də, bir neçə fikir ola bilər. Yəni, orada konkret bir hamı deyə bilməz ki, futbol maraqlıdır. Nə də ki, hamı deyə bilməz ki, futbol maraqlı deyil. Yəni, hər kəsin özünə görə, belə deyək də, cavabı olacaq. Bax, belə tip mülahizələrə deyirik biz, qeyri-müəyyən mülahizələr. Uşaqlar, indi burada bu şəkilə diqqətlə baxın. Deyək ki, burada belə bir mülahizə deyirik. Okean dənizdən böyükdür. Uşaqlar, əgər biz yer kürəsinin şəklinə baxsaq, görərik ki, yer kürəsinin əksər hissəsini okeanlar yəni tutub, yəni bu mavi hissələr okeanlardır. Dənizlər isə quru səthinin içərisində olan kiçik belə deyək də, hissələrdir. Baxın, məsələn, Xəzər dənizi, yaxud Aralıq dənizi və s. Yəni, buradan da belə bir nəticəyə gəlirik ki, həqiqətən də okean dənizlərdən böyükdür və bunu biz doğru mülahizə kimi götürə bilərik. Daha sonra digər mülahizəyə nəzər yetirək. Göz eşitmə orqanıdır. Əgər biz belə desək, təbii ki, mülahizəmiz yanlış mülahizə olacaq. Çünki yalan mülahizədir. Çünki göz eşitmə deyil, görmə orqanıdır. Eşitmə orqanı isə qulaqdır. Bu da olacaq yalan mülahizə. Uşaqlar, indi isə bir neçə mülahizə deyək. Deyək ki, məsələn, bir otaqdayıq. Bir nəfər deyir, içəridə hava soyuqdur. Üşüyürəm. Amma digəri isə deyir ki, yox, hava istidir. Yəni, içərdə hava istidir. Biri qalın geyinə bilər, biri nazik. Birinə soyuq ola bilər, birinə isti. Yəni, bu da qeyri-müəyyən mülahizə deyə bilərik. Biri almanı armuddan çox sevə bilər, digəri isə armudu almadan çox sevə bilər. Bu da qeyri-müəyyən mülahizələr ola bilər. Məsələn, bəziləri qışı sevə bilər. Məsələn, deyirik, biz qışı sevirik, amma digərləri deyə bilər ki, xeyr, qış soyuq fəsildir, yaxşı deyil. Sevmirik biz qışı. Belə bir fikirlərdə səslənə bilər. İndi isə uşaqlar, artıq dərsimizi keçdik. İndi isə tapşırıqlarımıza gəlin nəzər yetirək. Birinci tapşırığa baxaq. Bu mülahizələrin hansı doğru, hansı yalan, hansı qeyri-müəyyəndir? Gəlin indi bir-bir səsləndirək və doğru cavabları təxmin edək. Tort dadlıdır. Uşaqlar, bu qeyri-müəyyən mülahizədir. Çünki tort bəziləri üçün dadlı ola bilər, bəziləri üçün isə xeyir. Yəni ki, onun dadı bəziləri üçün yaxşı ola bilər, digərləri üçün xeyir. Ona görə biz qeyri-müəyyən mülahizə bunu götürürük. Alma şirindir.
Bəli, alma şirin meyvədir. Buna görə də bu da doğru mülahizə sayılır. A sait səsdir. Bu da doğru mülahizədir. Çünki həqiqətən də A sait səsdir. Hava yaxşıdır. Havanın yaxşı olmağı uşaqlar bəziləri üçün yaxşı ola bilər, bəziləri üçün isə yox. Məsələn, deyək ki, hava soyuqdur. Biri deyir ki, hava yaxşıdır. O zaman digər deyə bilər ki, yox, hava yaxşı deyil. Yəni, burada da yenə bir çox fikirlər səslənə bilər. Qulaq eşitmə orqanıdır. Bu doğru cavabdır uşaqlar, çünki həqiqətən qulaq eşitmə orqanıdır. 7+12 bərabərdir 20. Bu isə yalan mülahizədir, çünki hesablasaq görərik ki, 7-nin üstünə 12 gələndə 19 edir. Belə, gəldik ikinci tapşırığımıza. İkinci tapşırığımızda isə belə bir obyektlərin şəkilləri verilib və biz bu əlamətlərə uyğun olaraq sonda doğru cavabı seçməliyik. Gəlin baxaq. Yeməli deyil. Demək, yeməli deyilsə onda biz buradan çörəyi, qarğı dalını və kökü çıxaracağıq. Qab-qacaq deyil. Bu zaman biz çaydanı və qazanı çıxaracağıq. Sarı deyil. Sarı deyilsə cücəni və belə deyək, yarpağı sıradan çıxarırıq. Taxtadan deyil, bu zaman isə skamya və quş yuvasını ortadan çıxara bilərik. Yerdə qaldı uşaqlar belə bir yük maşını. Doğru cavabımız budur. Üçüncü tapşırıq. Hansı fikirlər qeyri-müəyyəndir? Gəlin bir-bir baxaq. Bağdakı oturacaqlar taxtadandır. Bu uşaqlar, belə deyək də, doğru da ola bilər, qeyri-müəyyən də ola bilər. Çünki bəzən olur ki, dəmirdən də skamyalar ola bilər, yəni oturacaqlar ola bilər. Amma normalda oturacaqlar taxtadan olur, yəni ona görə də doğru da götürə bilərik. Ən dadlı yemək plovdur. Bu qeyri-müəyyəndir uşaqlar, çünki yemək hər bir şəxs üçün müxtəlif, belə deyək, zövqlərdə ola bilər. Biri plov sevə bilər, digəri yox. Biri dolmanı sevə bilər, biri, nə bilim, fərqli yeməklər sevə bilər. Yəni ki, bunu deyə bilmərik ki, biz hamının sevdiyi ən dadlı yemək plovdur. Xeyr. Demək, bu qeyri-müəyyən mülahizədir. Azərbaycan Özbəkistanla həmsərhəddir. Bu da yalan mülahizədir uşaqlar. Bunu biz qeyri-müəyyən götürmürük, çünki Azərbaycanın Özbəkistanla heç bir sərhədi yoxdur. Yay fəsli qışdan gözəldir. Bu da yenə qeyri-müəyyən mülahizədir, çünki burada da yenə müəyyən fikirlər səslənə bilər. Çünki biri yayı sevə bilər, digəri qışı. Yəni, məsələn, biz deyirik ki, yay fəsli qışdan gözəldir, digəri deyər yox. Qış fəsli yaydan gözəldir. Yəni ki, fərqli fikirlər səslənə bilər. Ona görə də biz bunu qeyri-müəyyən mülahizə olaraq götürürük. Uşaqlar, burada dördüncü tapşırıq isə çox maraqlı bir tapşırıqdır. Bunu ev tapşırığı olaraq yaza bilərsiniz. Dördüncü tapşırığımızda, maraqlı bir tapşırıqdır. Dovşan, tülkü və canavar ağacların arxasında gizlənmişlər. Ağacların üstündəki bütün yazılar yalandır. Hansı ağacın arxasında hansı heyvan gizlənib? Yəni, siz burada ağacların üzərindəki yazılara baxırsınız və bunların hamısı yalandır. Yəni, yalan mülahizələrdir. Və bu yalan mülahizələri siz əksini fikirləşməklə doğru cavabları tapa bilərsiniz və bunun doğru cavabını gələn dərsimizdə sizlərə bildirəcəm. Belə uşaqlar, bugün də biz sizinlə qeyri-müəyyən mülahizələr haqda öyrəndik. Gələn dərslərimizdə görüşənə dək. Sağ olun.